Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram sizi. Ləmən siyasi bloger Orxan Ağayevdir. İlham Əliyev bildiyiniz kimi Bodrumda dincəlir. İndi məlumatı belə verirlər. Bəs əcaba İlham Əliyev, əgər Mehriban Əliyevanın başına heç nə gəlməyibsə, nə əcəb Mehriban Əliyeva ilə Bodruma getməyib? Eləcə də Leyla Əliyeva, Arzu Əliyeva, balaca Heydər Əliyevlə istirahətə getməyib. Sizə nəsə bu məsələ şübhəli gəlmirmi? Nəyə görə əgər Mehriban Əliyeva sağdırsa, əgər onun başına bir iş gəlməyibsə, nəyə görə xalqın içinə çıxmır? Nəyə görə televiziyalarda onun reportajlarını göstərmirlər, onun səs yazılarını ortaya qoymurlar ki, bu insan sağdır, danışır, xalqa müraciət edir. Sizə bunlar qaranlıq gəlmirmi? 100% bu Mehriban Əliyevanın başında nəsə var. Və ora çıxardılan qadın da Mehriban Əliyeva deyil. Bəli, çünki onun bir dvaynikidir. Bu Mehriban Əliyeva olsaydı, inanın mənə o efirlərdən bu dağa düşməzdi. Bu şoulara inanmayın. Mehriban Əliyeva peyda olubsa hardadır? Hardadır bu Mehriban Əliyeva? Nəyə görə televiziyalarda görsənmir, xalqa müraciət eləmir. Əgər sağdırsa, ölüdürsə, niyə bunu xalqdan gizlədirsiniz? İlham Əliyevdəki Bodrumda xalqın bu acı günündə istirahətə gedib. Ay xalq, İlham Əliyev yenə də göstərir ki, onun heç Azərbaycan vezinə də deyil. Burada şairin gözəl şeiri yadıma düşür. Millət necə tarac olur olsun nə işin var, düşmənlərə möhtac olur olsun nə işin var.